nəsihət edirəm ki, ən yüksək ibadət növü ilə məşğul olasınız, qardaşlar. Ən yüksək ibadət növü ilə. Nədir? Dərslərdə qeyd etmişəm, yenə qeyd edirəm. Vallahi təkrarlanmağa layiq olan mövzudur deyə qeyd edirəm. Təkrarlanmağa layiq olan mövzudur deyə qeyd edirəm. İbn-i Qeyyim buyurur ki, əzəmul ibadə və ya deyil, ən əzəmətli ibadət Allah təbarəkə və təalənin isimlərinlə olan ibadətdir. Adlarından. Allahın adları ilə olan ibadət. Misal üçün, insan bilir ki, Allah rəzzaqdır. Rəzzaq, ruzi verən. Allah Taala ruzi verəndirsə, bu adla necə ibadət edə bilər insan? Allah rəzzaqdırsa, harama əl atar, harama. Ruzi verəndir. Bilir Allah ruzi verəndir, gedib faizə pul götürür. Bəs Allah ruzi verən idi, sən iman gətirməmsən bu ada. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İnnə əhədən lən yəmud həttə yəstəkmilə rizqa. Sizdən biriniz ölməz, heç kim deyir, ölməyəcək ruzisi tamamlanmayınca. Ruzisi tamamlanmayınca. Lakin fərq odur ki, ruzinin daralmasını görüb, gec gəlməsini görüb, nə badə harama əl atasan, qardaş, nə badə. Bir az ruzi gec gəlir deyə harama əl atmaq lazım deyil. Vallahi ölməyəcək heç kim. Ruzisi tamamlanmamış. Peyğəmbər sallallahu aleyhi ve sellem özündən danışmırdı. Allah, Allahın vəhyi idi və Allahdan doğru danışan yoxdur. Hamı ruzilənəcək. Tamamlanmamış ruzin ölməyəcəksən. Ona görə sələflərdən biri zikr edir. Deyir, bir nəfər kişi quyunun yanından keçəndə deyir, elə bilib quyunun üstü bərkdir, ayaq atıb üstündən keçmək istəyəndə düşüb içinə və qalıb orada. Və gəlirlər cəmaat, baxırlar ki, quyunun içindədir. Elə bilirlər, ölüb. Çıxardırlar, baxırlar ki, sağdır ələm. Çıxardırlar bunu və bir stəkan süd verirlər buna. İçir süddən. Sonra deyirlər ki, bəs, ey filan kəs, necə oldu? Quyu bəs açıq aydın görsənən bir şeydir. Yəni, bu necə oldu ki, sən düşdün içinə? Və bu qalxır göstərməyə. Necə olub hadisə? Və gəlir, deyir, bax, belə elədim. Ayaq atır, elə fikirləşdim ki, bərkdir, sən demə yumuşaq idi. Ayaq atır, bir də düşür içinə. Göstərmək istəyəndə bir də düşür quyun içinə. Çıxardığında baxırlar ki, ölüb. Alimlər deyir ki, qalxmışdı, çıxmışdı ruzisini tamamlamağa, süd içməyə. Tamamlanmamışdı ruzisi, hələ ölmədi. Ölməmişdi. Ki, Allah təbarəkə və təalə, o süd onun idi hələm. Yazılmışdı ona, çıxdı ki, onu içsin və sonra ikincidə yəni öldü. Yəni, insan bilsə ki, Allah rəzzaqdır, ruzi verəndir və hədisləri fikirləşsə, harama əl atar, atmaz. Deməli, harama əl atan kimlərdir? Kim deyə? Allahı tanımayan. Nəticədir bu. Allahı tanımayandır. Rəzzaq Allahdır. Ruzu verən ismi. Ər-Rəzzaq. Bu tanımır Allahı. Hələ. Nəticəyə bax sən. Kimə desən ki, harama əl atan Allahı tanımır, qəribə gələr sənə. Qəribə gələr ona. Deyər, bununla bu nə əlaqəsi var ki? Allah əlaqəsi böyüdür. Sən Rəbbi tanımırsan deyə gedib harama əl atmırsan. Tanımırsan Rəbbivi ona görə. Və ya Allah həkimdir, həkim. Hikmət sahibi. Vallahi Allahın adlarının mənasını öyrənmək lazım, qardaşlar. Allahı tanımaq üçün ona adlarını öyrənmək lazımdır. Misal üçün, Allah həkimdir, hikmət sahibi. Nədir hikmətin tərifi? Hər şeyi öz yerinə qoyan. Hər şeyi öz yerinə qoyan, heç kimə zülm etməyən. Və bəzi görürsən, insanlar, o şeyxlərin birinə sual verirlər ki, Muhammed ibn Abdülvahab fitnəkar olub, yer üzünü dağıdıb,
yeryüzünə fitnə yayıb. Deyir ki, Allahı tanımır. Nəyə görə deyir Allahı tanımır? Deyir, sual verirsə ki, bu hara, o hara, yəni insan Allahı tanımır. Yəni, deyir ki, əgər Allah Taala həkimdir, hikmət sahibidir. Və Muhammed ibn Abdülvahabın dəvəti dünyadadır, qardaş, əsəri. Dəvətinin əsəri dünyadadır, nəinki Azərbaycanda. Deyirləri Vahabilər. Kimin adına bağlayıblar? Tövhid kimin dəvətinin əsəridir? Allah Tabaraka və Teala bunun əlindən, o kişinin əlindən, o insanın əlindən yayıb. Deyir ki, əgər Allah Taala həkim olmasaydı, yəni həkimdirsə, hər şeyi öz yerinə qoyandırsa, onun dəvətinə bərəkət verməzdi. Yəni, yeryüzündə olan insanlar onun əlindən, onun dəvətini səmərəsinə görə gəlməzdi İslam'a. Bəs Allahın hikmətinlə düz gəlir, gəlmir. Gəlmir. Deməli, sən bunu deyirsənsə, tanımırsan Allahı. Allah Taala həkimdir, hər şeyi öz yerinə qoyandır. Əgər Muhammed ibn Abdülvahab, yəni insan qəlbində kin, küdurət, yəni qəlbi xarab olan biri olsaydı, Allah Taala onun əlindən yayardı mı bütün dünyaya təvhidi? Yox. Deməli, Allah həkimdir. Sən hardan bilirsən? Müsəlman, Rəbbi tanıyan bilir ki, həkimdirsə, onun əlindən yayıbsa, deməli, düzgündür. Allah Taala elə belə eləməz. Həkimdir, həkim. Həmçinin indiki dəvətçilər, bizdə olan dəvətçilər, misal, kimdirsə ki, bizdəki dəvət, necə ki, deyirlər, qardaşlar, deyirlər ki, nə bilirsən, deyir, bəlkə 20 ildir dəvət düzgün qurulmuyub. Biz gəldik, düzəltdik. Bu da tanımır Allahı. Bu da Allahı tanımır. Nə bilsin ki, Allahın adı var həkim, alim, xəbir, bilən, xəbərdar olan. Hardan bilsin, bilmir. Və bizdə də eynidir, qardaşlar. Allah təbarək və təala həkimdir və dəvətçilərin dəvətini bərəkət verib və müsəlman nə qədər insanlar İslamı qəbul edib, elə belə deyil. Elə belə deyil, qardaşlar. Allahın adlarına ibadət eləmək lazımdır. Düşünmək lazımdır Allahın adlarını. Alim, elmi olan, zul-ilm, elm sahibi, bilən, sənin xatirində olanları belə biləndir. Xatirində. Hələ keçirdirsən xatirindən, onları da bilir. İnsan bilsə ki, Allah bunu da bilir. Pis şeylər fikirləşər ağlında. Fikirləşməz. Deməli, fikirləşən bilmir Allah əlimdir. Və ya bilir, unudub ələm. Yaddan çıxıb. Bu adınla ibadət edin. Əs-Səmi' eşidən Allah. Eşidən Allahın Əs-Səmi' ismi var. Eşidəndirsə, sən elə kəlmə danışmalısan ki, Allahın qəzəbinə gəlməsin. Axı, eşidir Allah, aləmlərin Rəbbi. Deməli, bu adla ibadətdir. Yəni, ibadət belə olur, adlardan ibadət. Ona görə Peyğəmbər sallallahu aleyhi səlləm buyurur ki, وَاِنَّ لِلَّهِ تِسْعَةً وَتِسْعِينَ اِسْمًا Allahın 99 ismi var. Mən əhsahə dəxaləl cənnə. Kim sayarsa cənnətə girər. Mükafatıdır Allahın adlarınla, 99 adından ibadət etsən, mükafatı cənnətdir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir. Əvəzinə bax, cəzasına, mükafatına. Alimə deyib saymaq, yəni tələb etdiyi şeylərini ibadət eləmək. Adın tələb etdiyi şeylərini ibadət eləmək. İxlasla.com saytı tərəfindən təqdim olundu.